Salam, hər vaxtınız xeyir, gözəl pastevi izləyicilər. Mən Maksud Mahmudov, yenə həmişə kimisin qarşınızdayım. Artıq ayın 25 mart 2021-ci il. Bugünkü mənim temam, danışırım. Hara gedirsən Azərbaycan? Hayır, səndən Azərbaycan. Gör kimlər gəldi, bizim Azərbaycanın nə günə qoydu. Bəzi trollar durub indi yazsaylar ki, nə olur? Yaşasın Ağatlı oğlan, yaşasın İlham Əliyev. Hala yaşasın da demirəm ki, yıxılıb ölsün. Bəs əhalisi onu seçən xalq acından yıxılıb ölməlidir. Gəlin, hər şeyi bir-bir, hissə-hissə, plan-plan. Mən buradan deyim, harada səhv olsam, komentdə yazarsın ki, Maksud Mahmudov, sən səhv, sən yalansan. Bax, ilk öncə, bu günləri mən kanal 10 üçün verişinə bir cavan oğlan, bəlkə də görərdiniz, 19 mart mitinginə qazi idi. Halal da oğlanı, kişi kimi çıxdı, polislərin də qabağına, cavan uşaq deyir. Çıxdı sözünü dedi, bu günləri də çıxdı, bir yalan olmasın, bir 2 saada yaxın kanal olmuşsa işte, müsahibə verdi, bir 2000-dən çox canlı yayında izləyicisi var. Ay yaşasın İlham Əliyev. İlhamsız Azərbaycan yox. İlhamla irəli, mən onu tək deyirdim. İndi deyirəm İlhamla geri. Həmin o terminləri deyən Azərbaycanlılar. Birdən Maksud Mahmud o yalan deyər ha. Bir xahiş eləyərdim sizlə. Əzizlərə. Qısa göstərəcəm bu oğlanı. Maksud Ömər dedim, onlar gəlməlidir bu bölmədən. Nə də ki, Vankomatda bizi döyüşə bir-bir yığdılar. 28 min səfərbərlik yığıldı döyüşə. Döyüş gedir. 44 gün müharibədə 28 minin Azərbaycan oğlu yığıldı. Neçəsi də şəhiddir, qazidir, itkindir. 28 min yığan dövlət 44 gün döyüşçü. Yaralan tutaq ki 10 min. Yəni 28 min hara, yaralı olan hara. Say baxın mən deyirəm. Onlar gəlməlidir dövlət məmurlarımız. Bizim qapıda hər cür yardımı göstərməlidir. Maddi məmənidir. Mən 3 ay ərzində bir dənə atam var, qoz atam var. Mən atamın əlində baxıram, ikinci kurs, üçüncü kurs atamın cibi ilə mühazə alıram, çatdıramıram. Baxın, orada da resetlər hamısı ücret alır. İki dənə resetlə ala bilirim. Mən bunu burada bağlayıram. Xahiş edirəm, əziz pasteli izləyicilər. Girin, baxın buna. Mən ona görə dedim, hara yesin Azərbaycan. Yalancı vəddlər, yarancı televizorda təriflər, rayonlarımızı almışıq. Əla, çox gözəl. Tonqalımızı da qaladıq. Bu da çox gözəl. Cavan oğlan da 22 yaşı var. Dirmən getdim, könüllü vuruşdum. Qazıya ağrılarımdan yata bilmirəm. 44 gündə 28 min könüllü gəldi. Elə 44 gün hamımız çıxıb, mən də içində olmadan qışqırırdı. O yandan Ağatlı oğlan yumruğunu stola vururdu. Küçələrə bayraq qaldıranlar, qələbə bayramını küçələrə çıxıb, çalıb oxuyanlar musiqi ilə. Niyə bu qazilərə kömək eləmirik, hə? Mən özümü də qatıram, mən də birinci olmalı. Niyə bu qazilərə kömək eləmirik? İzləyicilər, bəlkə yalan deyirəm. Deyir, bir dənə atamdır. Anası rəhmətə gedib, Allah rəhmət eləsin. Deyir, onun pensiyası ilə dolanıram. Hansı qapıya gedirəm, oradan ora atırlar, oradan ora atırlar. Belə gedirik qabağı, yalancı vədlərlə. Bu izləyicilər, gəlin danışaq, hansınızın bugünkü krediti yoxdur? Hə? Yazıq deyir, bir telefon almışam, kontakomdur, məndən nədir oradan. Bir ayını gecikmişəm, olmuşam deyir, döyüşlərdə onun faizini gəliblər. İndi mən ona görə etdim. Hansızın bu günləri kritdi yoxdur. Müharibədən çıxmış dövlət idi. Saxlayaydılar da faizləri. Saxlayadılar. Hara saxlayırlar? Öz pulları da veriblər baylara. Baylar da veriblər magazinlərə. Bilmirlər cəmaata necə. Yazıq cəmaat bilən telefon almaq üçün uşaqdır, körpə başa düşmür. Ana, ata gedir kreditdən alır. Faizin faizi, faizinin faizi. Yüklə-yüklə gedirlər. Bir telefonun bəlkə maya dəyəri 800 manatdırsa, gəlir çıxır 1600-ə hələ də qutara bilmir. Bir şey dolanda verirlər məhkəməyə. Hamısı özəlindədir, hər şey özəlindədir. Şəhərdən çıxa bilmirsən, stop qoyurlar.
Jehdən bir lazım, sən sifraf qala bilmirsən, deyilər kreditin var. Budur, irəlləyən Azərbaycan, işıqlanan Azərbaycan. Bəli, irəlləyir işıqlayı rövnətlər üçün. Ali Məhkəmənin sədri Ramiz Rızayevlər üçün. Qoca Oğraş Ramiz Mehdiyevlər üçün. Haradadır bu köhnə baş prokuror? Özü kimi rüşvətxor korrupsiyonlar, bəlkə günahsız tutduğu adamların sayı türmədə minlərləndir. Haradadır Oğraş Ramin Yusupov? Köhnə daxili işlər naziri, petul. Günahsız adamları nə qədə qoymuşsan içəri, hə? Haradadır? Yoxsa oğlun, səfirləmirəmsə Rauldur, yoxsa o birisidir. Artist qızları dəniz qırağında, bu da gedəcəm, harada? Ay Allah, mənə o haqda çəkəcəm məlumat. İminnoy öz dostlarına artist qızları çıxardır, televizor aparanları çıxardır. Paparozalığa gedib desən o da. Nə oldu? Səhv danışıram. Acından ölürsə ya milləti, niyə susmusunuz? Ayın 19-u çıxdı sonra. Sizə kim deyir durub deyin ki, İlham Əliyev, rədd ol get. O demək lazımdır. İlham Əliyev mənə doyuzdur. Ay qazilər, qurban olum sizə. Sizin sayənizdə İlham Əliyev orada gəldi, tonqalı qaladı Şuşada. Niyə çıxıb demirsiniz ki, dərmanlarım ağrıyıram? Bir dənə cavan oğlan da 22 yaşında deyir, şey intihar eləmək istəyirəm, özümü öldürmək istəyirəm, kömək eləyin də. Gəlin, haqqınızı tələb edin, müalicə borcudur dövlətində. Borcudur, gedmişsiniz, vuruşmuşsunuz, sayənizdə İlham Əliyev olub əsrin qəhrəmanı, hər yanda belə deyir. Nurbəs sərkərdələri intihara cəhd atıb, biri körpüyə çıxır, biri benzin götürür, biri deyir özümü öldürəcəm. Hələn il tamam olmayıb. İl tamam olmayıb. Allah qəni-qəni şəhidlərimizə rəhmət eləsin və şəhidlərin valideynlərinə nə hörmət qoyulur? Hiyalandan düşdü qarafqa güya istəyir bu artisti Manaf Ağayevi. İstəyir mən nə bilim o birisi, istəyir bu birisi. Ancaq elə 44 gün idi. Yoxsa yalandan bir dənə 07-ni alıb bağışladın, qırağdan çəkdin elədin. Nə olsun səninlə yaxınam, dostam, bir həftədə bir dəfə səninlə zəngləşirəm. Kömək eləyin də. Nəyin ki manafları? Yüzlərlə adamlar, niyə kömək eləmirsiniz? Ha? Dövlət eləmir də, rövlənd eləmir. Rövlənd ancaq bugünkü gün müharibədən çıxmış qardaşları, uduzmuş qardaşları Ermənistana qaz, işıq, su verir. Müharibədən çıxı baxır. Bunları yedizdirib bəsləyirlər ki, 3-cü Qarabağ müharibəsində Rus qardaşların sayəsində yenə gəlsinlər, bu dəfə gəlib bütün Azərbaycanı alsınlar. Şəhid oğlan var, cavan oğlan, adını da bilmirəm. Tapacam onu. Ondan çıxacam promo canlı yayıma. Yalan deyir. Ay qazilər, 1-ci Qarabağ döyüşü, 2-ci Qarabağ döyüşü. Bir ara, indi sizə deyəcəm bunu. Bir qazi obyekt açırdı, hamımız gəlirdi sonra həsada, mən nə bilim, səhv eləmirəmsə, əl arabalarındakı sökümə istəyirdər obyektini, hamı çəpər çəkirdi. Çox olub, bu döyüşlərdən qabaq, niyə 19-u gəlmədiniz? Və yaxud indi yenə bloger qardaşları yenə sizə demir ki, çıxın deyin, rədd ol hakimiyyət. Haqqınızı tələb eləyin də. Niyə gəlmirsiniz? Hə? Amma bir dənə komersant yalandan bir qazinin adına bir obyekt alır. Nə var, ayda 200-300 manat pul verəcək. Nalok gələndə, mən nə bilim, bir işə gələndə tökülürsünüz hamı sonra. Niyə? Gəlin elə bizim qadınlara baxın. Qadınlar da paşda aynı 19-u 3-cü Azərbaycan Qarabağ ermənilərinə qarşı, hakimiyyət ermənilərinə qarşı çıxıb sözlərini deyirdi. Gəlin onların yanındadır yanında. Niyə deyilmirsiniz? Hamvızın evində kreditli var. Hamvızın. Hansınıza hörmət edirlər, hə? Mən inana bilmərəm ki, bu izləyicilərin hansınınsa ailəsində, nəslindəmi, bir şəhidmi, Azərbaycan olursa hamı bir-birinə qohumdur, bir qazimi ormadı. Nə hörmət qoydular? Elmən Rüstəmov, Milli Bank, şərəfsiz, 450 milyona bayt kesər. Kimə lazımdır? Pullar belə tökür. Azərbaycan olub şübhətirib bazarı. Evindən çıxıb satırlar ki, öhnə televizor məndən, əyəqqabının bir tayı.
Məndən köynəyi, şalvarı. Ne istəyirsiniz? Ha? Məmur öz başınalığı, hər şey öz başınalığı baş alıb gedir. Həkimə gedə bilmirsiniz, müəllimə gedə bilmirsiniz. Bir şey ki, pandemiyadır, nədir, saldılar, bizim gələcək nəsli şikəst elədilər bunlar. Həmin bu soska köpəy oğlu təhsil naziri. So, bizim iki il, bu iki ildə orta məktəblərdə, ali məktəblərdə oxuyan balalarımız heç nə. Bizim təhsilimizi çöktürdülər, yatsdırdılar. Niyə? Çünki öz tulaları, öz köpəkləri, hamısı xaricdə də orada oxuyub, gəlib onlar olacaqlar bizim dövlətin yəsi. Belə kompüterlə də dərs keçərlər. Müəllim ki, gəlib partiya yumruğunu vurmadı, uşağın üstə qışqırmadı. Belə də danışıram da. Necə mən buradan deyirəm İlham Əliyev, sənliyi döyür. Qoxmuram da, tutsam bilirəm məni tikə-tikə şaqqalayacaqlar. Baba, tikə-tikə də qıymada olmayacaqlar. Necə burada uşaq da evində, müəllim oradan sonra haqq işgisi, cəqi düşünlə məşğul ol. Bəlkə düz danışmıram. Ət ala bilmirsiniz, eşitliyimə görə Azərbaycanda ətin kilo 13-18 manat olub. Hara gedirsiniz? Çörəyə yalandan deyirlər qiymətini qaldırmırlar, çəkisini aşağı salıblar. Daha su belə, hanı nədən nə? Hanı işıqlanan Azərbaycan, hanı rönət, xoş qeyrət, oğraş, beqeyrət, binamız. Ancaq sokanın vasitəsi ilə Elvin apartdır, Maksud Mahmudov torbası burada hazırlatır. Bir şahit qoymuşsa nə ora? Ukrayna səfirliyində. Mən onun sabahları səs yazısını qoyacam. Necə o? Buradakı öz əlaltılarına deyir ki, Elvin'i aparıq, davay Maksud da gəl o. Mən o səs yazısını qoyacam, sensasiyanı sabah mən açacağım. O səs yazısını qoyacağım. Necə Azərbaycanın səfiri var, o Elmira, Maşenik oğlu. Necə burada girir, danışırkən, necə eləyək, Elvin'i aparıq, gəlin Maksud da aparaq. Hər övnən. Yoxsa Məhəmməd Mirzəlinin torbasını tikirsən, yoxsa Fuad Ağayevi məhkəməyə verdirirsən, eləcə də Məhəmməd Mirzəlini və yaxud Orxan Ağayevi döydürürsən, Manaf Cəlizadənin dayıca adam göndərirsən və yaxud, və yaxud, və yaxud. Siz nə inirsiniz? Nə inirsiniz də? Abi şərəfsizliyi, beqeyrətliyi, uğraşdığı bəlkə yerə qoyasınız. Bəlkə bu Azərbaycan xalqını bəstirin belə zülümə verdiniz. Ha, gəl tut da, deyərdim elə. De, gəl lə mənə tuta bilərsən, mən özümü öldürərəm. Sizi kimi şərəfsizlərin qəlib qabağında qul olmaqdansa, elə venasını tişləyib öldürmə özü 1000 dəfə yaxşıdır. Mənim qazi qardaşlarım, bəli, sizin bu, bədənimizin yağısı yoxdur, sizin sayənizdə alındı. İlham Əliyev ailəsi ilə selfie çəkdirir, balaları ilə yeni il tonqasının üstündən tullanır. Sizin sayənizdə oldu əsrin qəhrəmanı. Bütün hər yanda burada deyirlər, bəli, sizin prezident geroydur. Geroy sizsiniz, o geroy deyil. O tonqalın tüstüsü sizin sayənizdə qalxır. Niyə çıxıb haqqınızı tələb eləmirsiniz ki? Kömək elə, canım ağrıyır. Canım ağrıyır, canım ağrıyır. Hansı dildir, atlarında nələr var? Mod düşüb bir şey ki, İsfəndiyarda nədir, Naxçıvanlı bina tikən. Cəmaatın qanını içib 10 milyonlarla pulu oğlu Lamborghinilər sürür. Bir demirsiniz bu hardandı. Kömürü yolu ancaq nehrəmlilər. Nehrəmlilərdən başqa generallar yoxdur. Yana bir Azərbaycanlı sizin balalarınız, sizin. Savadlı yoxdur əzləyəcər. Niyə gelib kömürüyü də işləməlidir? Niyə görə Kemaləddin Heydarovun MC-sində işləməlidir? Niyə görə? Məhkəmə strukturu oğraş xanalar bir dəraz yığmağı bilin. Niyə görə sizin balalarınız işləməlidir? Ancaq bunların balaları işləməlidir. Düz danışmıram mən? Hə? Artıq böyüyüb Arzu Əliyevə, Leyla Əliyevə, Balaca Heydər Əliyev. İndi bunlar hakimiyyətin arasında birazdan mənimdir, mənimdir, mənimdir. Bu gedəcək. Bəs sizin balalar haçan deyəcək mənimdir. Deyə bilməzlər. Sizin balalar mənimdirsə yerləri kürdəxanadır, yerləri şüvalandı. Deyə bilməzlər. Çünki sizin balalar necə bizdə bu Əliyev rejiminin biz necə köləsi quluyuqsa, bizim balalar da bunların balalarının deməli qulu olmalıdır. Amma deyərdim, deyək, gəllə qulu olacaq. Bəstirin dayı. Bəstirin dayı cəmaatı zülüm verdik.
Bəşdirin daha cəmaata əziyyət verdiniz. Bəşdirin. Baş alıb gedir. Cəmaat bilmir kreditini versin. Məhkəmələrlə hədi qorxu gəlirlər. Cəmaat bilmir evinə bir balaca çörək hardan tapıb eləsin. Bu yandan da hər yanı bağlayırlar. Ay millət, ay baş üzədən, bu bayram günüdür. Marşrutlar yoxdur. Olmaz. Marşrutdan gəzmək olmaz. Amma hər yana çıxdı. Bunlar bu qərarı verəndə çox üzr istəyirəm. Bunlar dalları ilə fikirləşirlər, yoxsa başları ilə fikirləşirlər. Yəni, buradan 5 astanovka gedə bilmərsən, ay kasıb, dədəvin qəbrinin üstünə. Buradan gedə bilmərsən, rayona, nənəvin qəbrinin üstünə. Avtobus pandemiyadır, amma hər yan açıqdır pandemiya deyil. Bütün məcciddən başqa, məcciddə gedib namaz qılarsan, birdən COVID-19 olarsan məcciddə də. Amma çayxanalar, nasıl klubları hamısı işləyir, onda COVID-19 olmarsan. Bax, budur mənim danışığım, budur mənim sözüm və yəni sonda deyirəm, hara gedirsən Azərbaycan? Nə günə qoydunuz Azərbaycanlar, ay nəsli kökü soyu erməni olan şərəfsizlər? Hanı bizim köhnə Bakı? Hanı bizim, mən bir-bir rayonları demirəm, Gəncəmiz, Şamaxımız, Naxçıvanımız, Göyçayımız, Cənub zonası, bu yandan keçək şimal bölgəmiz, bu yandan keçək Qarabağımız, harada söz, nüceli bizi bunlar belə səsimizi qoymurlar çıxarmağa, heç nə yox, qarnımızı doydurmağa söz demirlər, hə? Bax, əsas məsələ budur, əzləyicilər. Deməyin ki, Maksud Mahmudov qırağdan durub nə kişi danışırsan. Mən bu sözləri, əgər məni tutsalar bir dəqiqə vaxtım olsa, mən bunu əyəyim.